Salam hürmetli dostlar, ben bugün Urmu Gölü'nün quruması ilə əlaqədar fikirlərimi sizinlə paylaşacağım. Bir neçə gün bundan öncə mən BBC-nin bir programında, əlbəttə fars dilində idi, Urmu Gölü ilə əlaqədar mübahisə və fikir alışverişi var idi. Ekspertlər orada belə dedilər ki, bu 2-3 ayın içində tamamilə Urmu Gölü quruyub çevriləcək müxtəlif yerlərdə batlaqlığa. Əlbəttə fars dilində deyirlər talab. Yəni demək ola bilər Urmu Gölü quruyub əldən çıxıb. Urmu Gölünün quruması ilə əlaqədar yanlış məlumat yayırlar. İran rejiminə aid olan media ya onun tərəfdarları belə istəyirlər nişan göstərdilər ki, güya bu iqlim dəyişikliyi, havanın temperaturu qızması, havanın bu səbəb olubdu ki, Urmu Gölü quruya və o biri tərəfdən də orada xalq su qaynaqlarından istər ola çaylar ola ya o quyular ki qazırlar əkin üçün onun suyundan faydalanırlar. Düz formada faydalanmırlar. Bu yalan məlumatdır. Əslində Urmu Gölü quruması İran rejiminin şər planıdır. Yəni bunlar istəyirlər ki Urmu Gölü quruya. Urmu Gölü quruma səbəb olar ki orada cəmiyyət tərkibi əsasdan dəyişilə. Yəni İran rejiminin dövlət adamları da deyirlər Urmu Gölü quruma ilə səbəb olacaq ki 14-15 milyon oradan köçə gedə. Yəni o biri tərəfdən də uzun zamandır kütləri gətiriblər Əraqdan ya digər yerlərdən Güney Azərbaycanın ərazisinə, müəyyən yerlərə yerləşdirirlər. Yəni demək ola bilər ki, bu bir dənə şər planıdır. Qəsdən istəyirlər bunu qurudalar. Mən sizə bəzi tarixi misalları vurum, fikrimə aydınlıq gəlsin. Bilirsiniz, dünyada tamam təcrübələr nişan verir. Hər yerdə ki, o mərkəzi hükumət bir başqa xəlqinə ya bir etnik qrupu ilə problemi çıxır, onları kontrol altına gətirmək üçün çalışırlar cəmiyyətin tərkibin dəyişələr. Mən sizə bir misal vururam. Amerikada bilirsiniz, Amerikanın əsli sahibləri qırmızı dərilərdilər ki, orada yaşırdılar. Sonradan Avropa ölkələrindən, xüsusən Böyük Britaniyadan çox sayda mühacir getdi Amerikaya. Oldular Amerikanın sahibi. Çünki bu qırmızı dəriləri ayrı seçkiliyə məruz qoydular. Onlarla pis rəftar elədilər. Səbəb oldu ki, onlarla bu Amerikalıların arasında, yəni ağlarla qırmızı dərilərin arasında çox qanlı toqquşmalar baş verir. Nəhayətən Amerikanın prezidenti Andre Jackson 1830-cu miladi il belə qərar gəldi ki, bu qırmızı dəliləri kontrol eləmək üçün, neutral eləmək üçün onları məcbur eləyə yaşadığı yerdən köçələr, onları silah gücünə çoxun məcbur elədilər, köçələr, gələlər Mississippi çayının qərb hissəsində müxtəlif qərargahlarda yaşayalar. Əlbəttə bu iş Amerikada mərifdir, deyirlər göz yaşların izləmə, bu adından tanır.
Niye bu sözü deyirlər? Çünkü bu silah gücünə bunları ki məcbur elədilər. Öz yerlərindən köçələr gedələr. Bunun nəticəsində 4000 insan, bunların çoxu da uşaqlar idilər, yaşlı insanlar idilər, kadınlar idilər. Bunlar öldülər. Ya əgər dəqiq desək, bir no demək ola bilər, bunlar qətlə yetişdilər. Ona görə böyük trajedi sayılır bu qırmızı dərilərə ki, Amerikada yaşırlar. Yəni, bununla da paralel gəldilər, neyin edilər? Bu qırmızı dərilləri məcbur elədilər, silah gözünə köçələr. Onunla da paralel cəlb edici vəziyyət yaratdılar. Amerikalılar, yəni ağlar, gedələr, könüllü olaraq gedələr, onların yerlərində yaşayalar. Yəni bu vasitə ilə oranın cəmiyyətin, tərkibin dəyişdilər ki, onların üstündə kontrol olalı. Mən başqa misal sizə Sovyet İttifaqını vura bilirəm. Sovyetdə də, xüsusən Stalin hakimiyyətə gələndən sonra, onlar çalışırdılar ki, qeyri-Rus millətlərin üstündə kontrolları, nizarəti ola, çalışırdılar cəmiyyətin, tərkibin dəyişələr. Yəni, Sovyet İttifaqında milyonlar insan, yəni bir vəziyyət yaradıblar ki, yaşadığı yerdən köçələr, onların yerinə başqa xalq, başqa et qrupu, xüsusən Ruslar gələlər. Mən sizə bir konkret misal vururam. Siz bir gün Qazaqistana baxın. Qazaqistanın xalqının 63% Qazaqdır, ki bir Türk ölkəsidir. Onun 24% Ruslardılar. Və qalanı digər etnik qruplarıdır. Bu Ruslar, siz xəritəyə baxsanız, Qazaqistanın şumalında yaşırlar ki, Rusiya ilə sərhəd sayılır. Orada yaşayan Ruslar uzun zamandır bir böyük hissəsizdir ki, bura yapışa Rusiyaya. Hətta bəziləri ondan da artıq istəyir. Əslən, deyirlər ki, Qazaqistanda heç vaxt dövlət olmayıb, bir müstəqil ölkə olmayıb. Əsələn, bu bütövlükdə gərək yapışa Rusiyaya. Bir neçə gün bundan öncə idi, bir müddət bundan öncə idi. Putin belə dedi bir müsahibəsində. Dedi ki, Nazarbayev, onların dövlət başqanın zahirdə təriflidir. Dedi, bu çox zəkalı adamdır, gəlib Qazaqistanda dövlət yaradıb, onların heç vaxt dövlət olmayıb. Yəni, müstəqil məmləkət olmayıb. Zahirdə o, Qazaqistanın dövlət başqanının təriflidir, əslində onun içində bir hədə də var idi. Yəni, huşuyuzu yığın başıyız, aha, sizin heç vaxt dövlətiyiz olmayıb, buranın 24%-də Ruslar yaşırlar. Rusiya hər zaman istəsə, Ukraynın başına gətirən oyunu eləyə bilər Qazaqistanın başına gətirə. Əslində demək ola bilər, Qazaqistanı Rusiya girovqan tutub. Fəqat mənim ümidim bunadır bu Türk ölkələri təşkilatı ki, yaranıb Türkiyə başda olmaqla və Qazaqistan da onun üzvüdür. Bunlar nəhayətən bir vəziyyət yaradala bu Qazaqistan ya digər Türk ölkələr bu Rusun quldurluğundan, girovqan tutmasından, hədəsindən qutulalar. Bu da bir misal idi mən vurdum ki, necə istəyirlər ki, bir xalqı ya bir etnik qrupun kontrol edirlər, necə onun cəmiyyətin tərkibini dəyişirlər, onda kontrol çox rahat olur.
Azerbaycan'la alakadar aziz dostlar, ben bu belə deyə bilirəm. Siz Ermənistan'ın başkəndi İrəvana bakın. İrəvan aslında bir Türk şəhəri olub. Orada sən bir Erməni de, Erməni bir çox bir az azlıq idi orada yaşırdılar. Cəmiyyətin 90%-dan artıq hamısı Azerbaycan Türkləri idi. Bir gün 180 dərəcə onun əksi olub. Tamam orada yaşayanlar Ermənilərdilər. Sən orada Azerbaycanlı yoxdur. Necə oldu bu? Bu Sovyet zamanı gəldilər, cəmiyyətin tərkibin dəyişdilər. Bir vəziyyət yaratdılar. Azerbaycan Türkləri oradan köçə, onların yerinə Ermənilər orada sakin olurlar. Ermənilər həmən işi istirdilər ki, İrəvanda görən işi, Qarabağda da görələr. Ki müvaffaq olmadılar. Mən gene de çox uzağa getməyim. Bax, bir söhbət bir iki ay bundan qabağın sözüdür. Pakistanla Afganistan otdular, danışdılar. Pakistanla Taliban'ın rejimi, ki Afganistan'da hakimiyyətdə, belə müqavilə yazdılar ki, o mahaci Pakistanlılar ki, Pakistanla Afganistan'ın sərhədlərinin yaxınlığında yaşırlar, Taliban onları məcbur eləyə köçələr Afganistan'ın digər yerlərinə. Bəli, orada çox mühaci və çox sərhəddə yaşırlar. İndi də çoxdandır. Neçə nəslidir? Onların əsli Pakistan'dan da orada yaşırlar. Taliban hükuməti gəldi silah gücünə. Onları köçdü başqa yerə. Onların yerinə Paştunlar getdilər. Orada sakin oldular. Əlbəttə bu işi ona görə gördülər ki, onların üstündə kontrol ola. Çünkü Pakistan'ın mərkəzi hükümeti deyirdi ki, orada Pakistan'a karşı terörist əməliyyatı planlaşdırırlar. Buna göre bu işi gördüler. Yani ben bu misalları getirmekten istedim, bu nəticəni alam. Yani bu cəmiyyətin tərkibin dəyişmə ona görədir ki, onların üstündə kontrol ola. Bizim Güney Azerbaycan'da da 1945'de milli hükümet Pişəvəri Öndolmanla yarandı. Bu Pəhləvi rejimin xüsusən Məhəmməd Rza Pəhləvini həddən artıq qorxutdu. O zaman gəldilər o Azerbaycanlılara karşı ki bir asimilat siyaseti gedirdi. Ondan paralel çalışdılar ki, cəmiyyətin tərkibini dəyişələr. Bir vəziyyət yaranırlar ki, Azerbaycanlılar oradan köçələr. Bəli, bir gün çox sayda Azerbaycanlılar Güney Azerbaycanı tərk edib, gediblər İranın digər yerlərinə. Bəzilər gediblər o Fasnişin yerlərə. Misal üçün İsfahana, Şiraza, Kirmana. Yəni, biz özümüzden sual eləməliyik da, niyə İranın o Fas məntəqələrindən köçüb gəlmirlər Azərbaycana, Azərbaycandan gedirlər, hamı oranı boşadır. Niyə onlar köçüb getmirlər başqa yerə, o Fas'daki o Fas məntəqələrində yaşayır. Bu bir mərkəzi siyasət idi, yəni bir ekonomi baxımından, bir vəziyyət yaratdılar ki, Azərbaycanda məcbur idilər ekonomi səbəblərə görə. Oradan gedilər İranın digər yerlərinə. Bəziləri də gəldi, İran sarayı mənəz. Yəni, İran mənim vətənimdir, fərq eləməz ki, mən Azərbaycanda yaşayam, ya İsfahanda yaşayam, ya Şiyazda yaşayam, ya hər yer mənim vətənimdir. Bu sözü də İran sarayı mənəz, onu da salmışdılar. Bəzi Azərbaycanlıların dilinə. Yəni bu Urmiyə gölünün, Urmi gölünün quruması da əslində bu şeytani planın xidmətindədir. Yəni Urmiyə gölü qurumaq elə İran rejiminə
devlet adamları, medyaları, ekspertler bütün dünyada deyirlər ki, o səbəb olacaq 15 milyon oranı tərk eləyə. Xülasə, mən bəzi məqamlaya işarə edeyim. Urmiya Gölü'dən əlaqədar çox söhbət olub. Mən istəməm tikrarı çox uzun danışam. Bilirsiniz, Urmiya Gölü quruma ilə milyonlar ton, bəzilərinin nəzərinə görə bəlkə də milyardlar ton duz yel vasitəsilə səpiləcək Güney Azərbaycan ərazisinə. Azərbaycan olacaq şoranlıq. Yəni orada əkinçilik də heç mümkün olmayacaq. Burada ancaq Urmi gölü quruma ilə ancaq duz da ki səpilir. Digər kimyəvi maddələr də var. Onlar da səpiləcək. Bu səbəb olacaq ki, tənəffüs xəstəliklərinə, dəri xəstəliklərinə və hətta cəninin üstündə çox mənfi təsir qoyacaq. Yəni, uşaqlar ki, doğulurlar, bəziləri əlil dünyaya gələcəklər. Yəni, fiziksel onların sorunu, problemi olacaq. Bundan əlavə, Urmi gölü səbəb olur ki, orada hava mülayim ola. Yəni, əgər bu Urmi gölü, əlbəttə quruyub, mən demirəm əgər qurusa, indi quruyub. Yəni, tədrici halda oranın havası çevriləcək səhra havasına. Urmi gölünün bu cür qurutması bizim əlimizdən bir cəlb edici turizm mərkəzi çıxır. Bilirsiniz, daha Urmi gölü UNESCO eləm eləyib ki, dünyanın sərvəti sayılır. Həm İranın daxilində, həm məntəqədə, həm dünyada bir cəlb edici turist mərkəzidir. Əgər orada bizim Güney Azərbaycanda milli hakimiyyətimiz olsaydı, oradan ildə milyonlar dolar Güney Azərbaycan gəlir olardı. Orada otellər, restoranlar, transport, bu çox sahələrdə çoxlu iş yaranardı. Çoxlu adamlar iş sahibi olardılar. İndi bunun quruması ilə Güney Azərbaycanın turizm sənətinə də bir böyük zərbədir. Pəs mənim əzizim, havanın iqlim dəyişikliyi, ya bəzi adamlar düz formada, əkinçilər Güney Azərbaycanda sudan düz faydalanmırlar, o əsas səbəb də. Əsas səbəb bu İranın mulla rejimidir. Çox sayda gəlib çaylar ki, tökülürlər Urmi dənizinə. Orada onların qabağına səddi vurub. Orada hava qızmağla, əsasən bu sular o səddin dalında buxar olub görə gedir. Gəliblər orada bəzi lüks balıqlar, bəzi İran rejiminin dövlət dairələrinə aid əkin yerləri düzəldiblər. Bunların məhsulları da göndərirlər xarici ölkələyə və özlərinə ərz gələ, dolar gələ. Azərbaycan xalqının cibinə bir şey getmir. Əlbəttə, bu mənim sözüm də. Bunu ekspertlər deyirlər ki, əsas səbəb Urmi gölü bu vəziyyətə düşüb İran rejiminin bir şər planı da istir oranı quruda. Çün Azərbaycanda cəmiyyət tərkibini dəyişə. Bu da əsas sual budur ki, əzizim, biz bunun qarşısını necə ala bildik? Bunun qarşısını yeganə yol alma ancaq bizim güclü təşkilatlarımız və ya güclü siyasi koalisiyamız olmalıdır. Bizim içimizdə bir ulusiya var,
Güney Azerbaycanlıların içinde. Həmişə danışanda deyirlər, biz 40 milyonuq. Biz say baxımından orada çoxuq. Fikir eləbəkə, tüm bizim sayımız orada çoxdur. Bu biz tamam problemleri xalq həll edəcək. Bu yanlış baxışdır. Bilirsiniz, o siyasətdə bir maddi güc var, mövcud güc var ki, meydandadır. Müteşekkil gücdür. Bir de var potansiyel gücdür. Yani İran'da deyirlər bel qüvvə bel feyli güc. Bəli, potansiyel Güney Azərbaycanın potansiyel gücü 40 milyondur. 40 milyon bu anı əksəriyyəti də cavandılar, gəncidir. Söhbət buradadır ki, bizim mövcud gücümüz, müteşekkil gücümüz ki, lazım olanda nizamlı formada gəlirlər meydana öz istəklərinə yetişmək üçün etiraz edirlər, mübarizə edirlər. Bizim bu müteşekkil gücümüz var. Çox təəssüflə bizim o cür müteşekkil gücümüz yoxdur. Mən kütlərlə müqayisə edirəm. Kütlərin İranda yaşayan kütlərin təşkilatlarının bir koordinasiya şurası var. Orada bir neçə küt təşkilatı var. Bir-birindən əməkdaşlıq edirlər. Onlar həm silahları var, həm də hər zaman bu koordinasiya şurası bu təşkilatların tərəfindən çağırı verəndə İranda yaşayan kütlərin məntəqəsində tükarbazan bağlanır və hər yer tətil olur, millət çıxır etiraza. Yəni demək ola bilər onlar mütəşəkkildilər. Yəni mən burada fikrimi aydınlıq kimi gətirmək üçün müqayisə edeyim. Bilirsiniz, siyasətdə o müteşekkil mövcud qüvvədəki meydanda hesablanır. O potansiyel güc yox. Yani sabah her səbəbə İranda misal üçün o mərkəzi hükumət aradan gedə bu küt təşkilatlarının ki silahı var, torpaq iddiaları var. Güney Azərbaycanın böyük hissəsini deyirlər kütlərə aiddir. Bunlar misal üçün, mən əlbəttə misaldır, fərzidir. Bunlar 30 min silahlı qüvvə ilə gələrlər bəzi Güney Azərbaycan bəzi şəhərlərinin kontrolunu ələ keçirdilər. Acaba bu 30 minin qabağında biz 30 min nəfəri silahlandırmıraq, misal üçün 10 min nəfəri silahlandırıq. Bu o mənadadır ki, bunlar potansiyel gücü bizden azdır. 2 milyon, 3 milyondur, ben saylarım bilmirəm. İranda yaşadılar. Ama onların mövcud gücü, meydanda olan gücü bizden çoxdur. Çünkü bizim potansiyel gücümüzdə artıq olsa bir 40 milyonluq millet kimi mövcud gücümüz, müteşekkil meydanda olan gücümüz onlardan azdır. Bunun nəticəsi nə olar? Nəticəsi olar, biz məğlub olduq. Yəni, mövcud gücü sayanda, mövcud gücü deyirik, müteşəkkil güc. Onda siyasi təşkilatları məcbur üstündə zoom eləyək. Bizim siyasi təşkilatlarımızın nə qədər gücü var? Çox təəssüf ilə Azərbaycanlıların içində bir ziddi dəyər rəftar norması özünə kök salıb. Bəziləri iftixar edirlər ki, heç təşkilatla işləməyiblər, heç təşkilatın üzvü deyirlər. Əgər etiraz aksiyası olur, hər hərəkət olur ki, təşkilat adını olmaya.
bir anti teşkilat güclü ruhiye var. Bunun esas sebepleri ki bizim bu cür güclü teşkilatlarımız yoktu. Bunun esas sebebi azizim, bütün biz 100 ilde asimilasyon siyasetine maruz kalmışız. Bizim içimizde cahil adamlar var ki milli şuurlarında nüksan var. Onları anlatma çok çetin işte de çünkü bizi sevmeyen kuvvelerin güclü informasiya vasiteleri var. İran'ın güclü sayberi ordusu var ki bizim milli azadlık harekatına karşı bir psikoloji savaş aparırlar. Bir taraftan da bizim içimizde ekstremist adamlar var. Yani onlar ayakları yerde de böyle bir başka çüreden gelipler. Bu İran'ın saybiri memurları, bu bazı insanların bilgisizliğinden ve bazı bu ekstremist kuvvelerden faydalanıp bizim teşkilatların önünde engel ve problem yaradır. Biz danışanda, şimdi gelirler bazıları deyirler, sizler duvar çekerler. Haricinle daxilin arasında. Daxilde ile bir onlar her neyini bilirler, çok müteşekkildiler. Her neyini bırakaq onların öz halına, onlar tamam meseleleri hallederler özler. Azman Urmiye kuruyup bundan büyük faciye ne olabilir? Ne Güney Azerbaycan'ın daxilinde bir hareket var, ne xaricde. Dünyanın azad hareketinde. Bir ciddi itiraz hareketi yoktur. Bakın bu kütlerin teşkilatları koordinasiya şurası yaradıblar. Bir çağrı verirler. Bazar, tükan, her yer bağlanır. İtiraz aksiyası olur. Bunların tamam rehberleri idare heyeti harici ülkelerdedir. Biz Güney Azerbaycan'ın milli azadlık hareketiyle alakada bu daxil xaric sözünü yığışdırmalıyıq. Biri xaricde yaşayır, daxilde yaşayır. Hamımız Azerbaycanlıyıq, hamımız Azerbaycanı sevirik. Mən bunları demektən, dostlar, bu nəticəni istirham alam. Konfüsyosun bir məşhur sözü var. Deyir, siyasetçilerin sözlerini eşidin. Amma onların əməllərinə baxın. Əməllərinin əsasında onlara dəyər verin. Mən sizə, əzizim, çıxış yolu konkret bunu deyə bilirəm. Bu iki etiraz aksiyası ki Berlində və Brüksel'də keçdi, dörd Azərbaycanı təşkilatın çox önəmli rolu olmuşdu. Ancak onlar değildi. Diğer təşkilatlardan da ve müstəqil milli faalların da orada iştirakı var idi. Ama bu dört təşkilatın çok önemli rol olmuştu. Bir Mərkəz Partiyası, Güney Azərbaycan Mərkəz Partiyası, Direniş Təşkilatı, Azu, yani Öğrenci Təşkilatı ve Güney Azərbaycanın Demokrat Partiyası. Bunların çok önemli rol olmuştu. Bunlarla ki, ben bu iki etiraz aksiyasında bazı iclaslarda şirket elədim. Bunlarla danışırdım, məşvərət edirdim. Çünkü ben jurnalisti fəaliyyət edirəm, o media qrupundaydım. Ben belə düşündüm ki, bunlar bu kollektiv işi bacarırlar. Pragmatist adamdılar. Realist adamdılar. Elbette o manada değil ki, ben onlara tənqidi fikrim yoktu. Ona göre ben indiki şəraitde tavsiyem budur ki, biz bu dört təşkilatı gücləndirməliyik. Azim, məndən yanlış anlamayın, ben bunlardan adaparmağla digər təşkilatını istəmirəm, deyəm, əhəmiyyəti azdır. Onlar yoxdurlar, onlar görünmürlər. Bunlar yani bir dənə
mesela kapı açıktı. Onlar da gelip bu koalisyacı yaranıp İran'da demokratik milletlerin demokratik koalisyası, Araplerin en büyük teşkilatı, Balutçuların en büyük teşkilatı ve Kaşgari Türklerin de teşkilatı orada var. Ondan əlavə 4 tane de Azerbaycanlı teşkilatı. Onlar da gelip koşulmalıdırlar bu koalisyaya. Yani ben əmələ əsas götürürüm, ancak söhbəti yok. Adam oturup danışar da, çox sözler indi mən mikrofonu əlimdə deyə bilirəm. İmkanı var buna neçə yüz nəfər baxa bu sözlərə. Mən keçmişdə danışmışam, 40 min, 50 min baxıblar bu YouTube kanalında. Söhbət buradadır, o həqiqi dünyada, həqiqi meydanda. Mən 50 nəfər yığa bilirəm bir yerə. Misal üçün bir etiraz aksiyası keçidə. Bu virtual dünya ilə həqiqi dünya yerdən görə fərqi var. Mənim məzərimə, mən dünən Clubhouse-daydım, orada da təklif verdim. Bu 4 Azərbaycanlı təşkilatların məhsulunu dəvət eləyələr. Bu Urmu Gölü ilə əlaqədar onlardan istəyək ki, bir işlər görələr. Həm daxildə, həm xaricdə. Əlbəttə, indi bu təşkilatlar da daxildə bu polisi vəziyyəti nəzərə alaraq, onlar da bəzi adamlarla itibatı var, onların tərəfdarı var. Bərhal, bu rabitə iki tərəfli rabitədir. Biz təşkilatlardan maddi və mənəvi, bu 4 təşkilatdan maddi, mənəvi himayət eləməliyik və eyni halda da tələbkar olmalıyıq bunlardan. Bunlardan hesabat istəməliyik. Çox təəssüflə, mən görürəm ki, bəzilərin təşkilatdan feodal düşüncələri var. Gəlirlər, dərdi deyirlər, problem budur, problemi görürlər, filan oldu. Gəlir, etiraz aksiyası olur. Əzizim, etiraz aksiyasına kim eləyəcək daxildə? Kim onu maliyyələşdirəcək? Kim onu təşkilatın məsul olacaq, sözsüz olacaq? Axı, belə havasın olmaz ki, təşkilat lazımdır. Diyaspora fəaliyyətindən danışır. Güney Azərbaycanın adına bizim bir güclü təmsilçimiz var xarici ölkələrdə. Ki, bu xarici ölkələrin siyasətçiləri, dövlət adamları ona etimad eləyələr, inanalar. Yəni, bizim təşkilatının sözünün etkisi ola, təsiri ola. Ona görə mən bu sözümün sonunda belə deyə bilirəm ki, əzizim, əgər bizim güclü siyasi koalisiya ya siyasi təşkilatımız olmaya, bizim mübarizənin axırı iflas və uğursuzluqdur. Əslən, siz baxın, Urmu Gölü qurutdular. Siz məntəqəyə baxın, Əfqanistanda, Libidə, Suriyədə, Sudanda iç savaşdı. İranın vəziyyəti bir saatdir bomba kimi bir şeydi. Hər zaman eləyə bilər bir böyük hadisə baş verir. Bizim hamımız sürpriz olaq. Bu cür bir qeyradi buhranı vəziyyətdə kim qabaqçıl qüvv olacaq? Kim xalqı mütəşəkkil eləyəcək? Gərək bizim güclü təşkilatlarımız ola. Bu anti təşkilat olma ruhiyyəsini silib qoymalıyıq qırağa. Əgər bir təşkilatda faal iştirak eləmə, ondan himayət eləmə, onun üzvü olma, üzvü də olmasa, adam ondan himayət eləmə və eyni halda da tələbkar olma, ondan hesabat istəmə. Bura lazım bir şeydir. Bəhər hal, buydu mənim sözləyim. Çox təşəkkür edirəm ki, məni dinlədiniz. Sağ olasın.